Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında Gənc Alim və Mütəxəssislər Şurasının təşkilatçılığı ilə Ümummilli Lider Heydər Əliyevin anından olmasının 99-cu il dönümünə həsr edilən tədbir keçirilib. Tədbirdə açılış nitqi ilə çıxış edən AMIA-nın Gənc Alim və Mütəxəssislər Şurasının sədri, kimya üzrə fəlsəfə doktoru Elmir Babayev Ulu Öndərin həyat yoluna nəzər salıb, onun Azərbaycan xalqının müasir tarixində oynadığı önəmli roldan danışıb. Şura sədri böyük şəxsiyyət Heydər Əliyev tərəfindən intellektual nəslin formalaşması istiqamətində ardıcıl addımların atıldığını bildirib. Qeyd edib ki, onun zəngin dövlətçilik irsi gənclər üçün böyük nümunədir. Heydər Əliyevin şah əsəri olan müasir müstəqil Azərbaycan dövləti hər bir gənc üçün fəxr və qürur mənbəyidir. Azərbaycan tarixinin Heydər Əliyev dövrünün ölkə həyatında əhəmiyyətini vurğulayan Elmir Babayev bildirib ki, dinamik inkişaf edən və ildən illə beynəlxalq nüfuzu yüksələn müasir Azərbaycanın müstəqillik dövründə əldə etdiyi bütün uğurların nömrəsi dahi siyasətçi və görkəmli dövlət xadimi Heydər Əliyevin adı ilə bağlıdır. Daha sonra AMIA-nın Gənc Alim və Mütəxəssislər Şurası sədri müavini Şəfa Əliyeva Azərbaycan ədəbiyyatında Heydər Əliyev fenomeni adlı məruzə ilə çıxış edib. O, Ulu Öndər Heydər Əliyevin hələ SSRİ zamanında Azərbaycana rəhbərlik etdiyi dövrlərdə ədəbiyyatda şair və yazıçılarımıza göstərdiyi xüsusi qayğıdan danışıb. Məruzəçi bildirib ki, Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycanın ədəbiyyat nümayəndələrinin çoxsaylı kitabları nəşr olunub, yubileyləri keçirilib. Bakıda və digər şəhərlərimizdə görkəmli qələm sahiblərinin heykəlləri, barelyefləri hazırlanıb. Şəfa Əliyeva, ümummilli lider Heydər Əliyevin xüsusi diqqət və qayğısı sayəsində Azərbaycan ədəbiyyatının inkişafından və bu inkişafın bugün Prezident İlham Əliyevin rəhbərliyi altında davam etdirilməsindən danışıb. Tədbirdə Memarlıq və İncəsənət İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Əlləz Əhmədov, Heydər Əliyevin mədəniyyət siyasəti, milli teatrın inkişafı, AMIA-nın Gənc Alim və Mütəxəssislər Şurasının sədri müavini Behbud İbrahimov, gəncliyin inkişafında Ulu Öndərin duhası, Şərqşünaslıq İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri, tarix üzrə fəlsəfə doktoru Elnur Mustafayev, müstəqillik dövründə Azərbaycanın şərq siyasəti, Tarix İnstitutunun Gənc Alim və Mütəxəssislər Şurasının sədri Leyla Babazadə, Heydər Əliyev və Qafqazda sülh quruculuq strategiyası adlı məruzələrlə çıxış ediblər.